ժամը 2:20-ի սահմաններում։ Հանրապետության հարավային դարպասները հս կոմարտական հենակետերից մեկի նկատմամբ։ Biz yine bir belediyədə dərə yatağı taparaq, dərə yatağı deyəndə ki, belə xəndəy arası taparaq, yəni keçidi icra eləməyə başladıq. Biz belə planlamışdıq da, planda ki, biz oradan əsir götürməliydik. O məruzə elədik yuxarı arx komanda. Burada əlavə qüvvələr yerləşib. Nəyin bahasınası olur olsun, o şəhidlərin qisası alınmalıdır. Yuxarıdan hələ gəldi, tapşırıq hələ gəldi. Bunlar bizi duyuqduşdu. Artıq məsafə olardı, belə deyək də, 40-50 metr. Açki çiyinkəl xaqtman depkəri basakayıb Սակայն այնինչ կատարվում է այստեղ վերջին շրջանում, հրադադարի ամենօրյա խախտումներ տարբեր տրամաչափի հերազգային զինատեսակներից, դիվերսիոն հետախուզական խմբերի կողմից ներթափանցման բազմաթիվ փորձեր։ Allah'a çağırdım ki Allah məni, yəni ki yarıda qoymada bu işimi. Mən bu işi ürəklə görürəm. Sən mən Allahdan bir şey diləyirdim. O həmin o məqamı, o qoruyucu çeka var da, belə deyə qoruyucu açar var. Onu çəkdim. Çəkəndə gördüm ki, hər şey qaydasındadır, sensor işə düşdü, problem yoxdur, yəni təhlükəsizdir. Çəkildim, sürünərək çəkildim arxaya, təhlükəsiz məsələ ki, sensor yəni işə düşməsində gəldim. Gələndə qrup komandir idi, bizi qarşıladı. Qarşılanda polkovnik bizə dedi ki, Əliyev, nə oldu, qura bildin sən bu vaxtda, bu tezliyə qədər? Dedim ki, bəli, cənab polkovnik, qurmuşam, hər şey qaydasındadır. Elə ayrılanma nöqtəsindən çıxmışdıq ki, İndi görürük, arxadan da bizi həmin o əməliyyat sabiti, indi dediyim o polkovnik bizi izləyir. O Şahin gecə görüşlər var, yəni o Şahin termal kameralar var da, uzaq məsafədən 5 kilometrə qədər məsafəni izləyə bilir. Təsəvvürlə, tərtdəmiz necə lazımdır, bütün hərəkətləri izləyə bilir o. Demək, o onunla izləyir, görür ki, biz gəlirik, maşın həmin o minalara çatanda, maşın darmadağın oldu. Təsəvvürlün ki, maşın o içərisində 24-25 nəfər tağım vardı onun içərisində. Komandir də qabağda oturur, arxıda şəxsiyyət olur, silah sürsa, Ural tipli maşın idi. Bütün maşın darmadağın elədi demək olur. 24 nəfər yanında Allah avlandı da, düşdü dərədən aşağı maşın, belə deyək. Yani orada bir polkovnik Mirzəyev məni qucaqladı, çox sağ ol Əliyevlər, halal olsun, sənə sən bir məqamda bunu elədim. Yəni ki, işimizdir da bizim, Azərbaycan Respublikasının xidmətidir. Yani, mən özüm də çox qürurlandım orada, qrupda orada həmin o dəstədə mənə təbrikləyənlər oldu ki, hələ yerdir ki, Əliyevlər sağ ol, yani, bunu işi bacardın. Yani baskında alındı, pıskı da alındı da, çox gözəl alındı baskın, pıskı işi. Yani, ondan sonra bu tapşırıq belə oldu, belə deyək də, bu tapşırıqda Mən cənab prezidentimiz həm medalla təqdim elədi bu, həm də yüksək məbləğdə pul mükafatı mənə adıma göndərdi cənab prezident. Orada mən mükafatlanılırdı. Təşəkkür edirəm cənab prezidentə öz adımdan. Demək, sonrakı tapşırıqlarımızda belə deyək ki, bir çox tapşırıqlar var, mən indi bunları çatdıra bilməyəcəyim. Əsas məqam, indi bir yaralanma məqamından danışım, avqust hadisələrindən danışmaq istəyirəm sizə. Demək, yenə də o düşmən durmur. Düşmən hər tərəfdən yenə onlar da özlərini qisas almaq istəyir də, belə deyək də. Amma onlar fikirləşmirlər ki, onlar boş yerə qan tökürlər. Biz yenə şəhidlik məqamına ucalsa da öz torpağımıza görə gedirik. Öz torpağımız uğrunda şəhid oluruq. Onlar onu başa düşün, onlar kafir olur öləndə. Demək, belə deyək də, bir tapşırıqdan da danışım sizə, avqust hadisələrindən danışım sizə. 2014-cü ilin iyul ayının axırlarında bizə yenə tapşırıq verildi. Tapşırıq veriləndə artıq bizim öz bölməmizə verildi. Yəni, tapşırıqlar verildi, yəni, mən artıq bir neçəsinin üstündən keçirəm. Yəni, bu qanlı döyüşü var, ondan da, yəni, uğurlu döyüşümüz var da, ondan danışmaq istəyirəm. Daha çox düşmənə itki verdiyimiz döyüşdən danışmaq, həm də şəhidlərimizin olduğu bir döyüşdən danışmaq istəyirəm. Demək, qardaş, Mirzavidən qardaş, belə bir şey oldu. 2014-cü iyulun ayının axırında bizə döyüş tapşırıq verildi bizim öz bölməmizə. Demək, orada biz cəmləşmə rayonuna, yəni həmşəki kimi cəmləşmə rayonuna getdik, orada döyüş tapşırığına hazırlaşdıq. Bizə ilk öncə belə oldu da, yəni ki, bir neçə istiqamətdən biz keçməyə cəhdlədik. Düşmən artıq o qədər qüvvə yerləşdirirdi ki, Mücavidən qarşı, o qədər qüvvə yerləşdirirdi ki, biz... Demək olar, o həmən postlarda da dayaq məntəqələrində o qədər bölmə yerləşdirir ki, bizim keçməyimiz artıq çox çətinləşirdi. Müşahidələr çox çətin. Biz artıq boşluq tapa bilməyirdik ki, biz oradan tapışırıq gedək icra eləyik. Demək,
özləri də bilirdi, yuxarı komandanlığa da məruz elədi ki, keçmək mümkün deyil. Bir neçə dəfə cəhdlədik, keçmək mümkün olmadı. Artıq yuxarı komandanlığa gəldi ki, mütləq keçməlisiniz. Keçid olmalıdır, tapşırıq. Çünki bizim həmən vaxtda, iyulun axırında şəhidlən istehkamçılarımız işləyəndə həmin o briqadanın şeydə cəbhənin önündə briqadalar durdu. Biz briqadaların istehkamçıları işləyəndə həmin bizim o kəşfiyyat şeyi ermənilərin kəşfiyyat qrupu keçib bizim briqadanın istehkamçılarını şəhid eləmişdi. Harasa 7-8 nəfər orada şəhidimiz olmuşdu. Düşmən erməni işğalçı qüvvələri bir həftə bundan əvvəl qorxarcasına, namərcəsinə gecə vaxtı bizim mövqelərimizə hücum etmiş. Biz itki vermişik, əskərlərimiz şəhid olmuşlar. Biz həmən mərhələdə, həmən vaxtda biz də tapşırıqlar icra edirdik. Orada hələ cəbhə xəttində idik biz də. Dedilər ki, yox, bu şey olmamalıdır, yəni təxirə salınmamalıdır. Nəyin bahasınası olur olsun, o şəhidlərin qisası alınmalıdır. Yuxarıdan hələ gəldi, tapşırıq hələ gəldi. Biz də artıq Ağdam rayonu istiqamətindən bir keçid yeri tapdıq, başladıq həmən keçidi icra edilməyə. Demək, həmən o tapşırıqda bilirsiniz də, demək, rəhmətli Orucov Mühit var idi, indi qazi olmuş. Əliyev Nizami var polkovnik leytenant. Sonra şəhidlərimizdən Hüseynov Rahil var, Əhmədov Elçin var, Əliyev Pərvin var bilirsiniz də. Yəni o qanlı döyüşlərimizdən. Amma biz o qanlı döyüş olmağına baxmayaraq biz orada düşmənə necə lazımdır itki verdik. Yəni demək biz başladıq Ağdam istiqamətindən keçidləməyə. Orada da yenə mən istehkamçı olduğuma görə qrupu həmişə mən keçirəm. Əgər harda tapşırıq olurdusa orada qrup, yəni öz bölməmizdə də deyirlər ki, qrup komandirlər istəyirlər ki, Əliyev Eldar keçsin bizi. Çünki onlar mənim praktikama, təcrübəmə güvənirdilər. Bilirlər ki, həm belə deyək də, indi biraz özünü tərifləmək kimi çıxmasın. Yəni, mən təcrübəli olduğuma görə çox qrup komandir istəyir ki, Əliyev Eldar, ən azından Əliyev Eldar ön xətti keçsin bizi. Tapşırıqla özümüz də icali. Neyse, həmən tapşırıqda mən qrupu keçirdim necə lazımdır. Heç bir problem olmadan qrupu keçirdim. Özə biz Ağdam ərazisi düzənli ərazi, çox düzənli ərazidir. Orada belə deyək də, heyvan belə, kiçik heyvan belə görsənir. Temmol, ay işıq olanda, babşım, belə deyək də, hər şey açıq aydın görsənir. Biz də keçid eləyən günü çox ay işıq vardı, yəni aydınlıq idi. Amma tapşırıq icra olunmalı idi. Biz yenə bir belə deyək də, dərə yatağı taparaq, dərə yatağı deyəndə ki, belə xəndək arası taparaq, yəni keçidi icra eləməyə başladıq. İki postun arasından keçişə başladıq, keçdik. Uğurla keçdik. Orada valla keçdik. Artıq biz məruz elədik ki, yuxarı komandanlığa. Yuxarı komandanlıqda bizi Şahin gözlə, Təpə gözlə orada bizi izləyirdilər. Məruz elədik ki, bəs biz keçidi icra elədik, gedirik tapışırıq yerinə. Biz getdik orada bölüyün dayaq məntəqəsi var. Getdi orada bölüyün dayaq məntəqəsində tapşırıq icra edilməli. Biz belə olmalı idi ki, əgər biz belə planlamışdıq da, planda ki, biz oradan əsir götürməli idik. Niyə görə əsir götürməli idik? Orada indi bilmirəm də, bizdən demişlər ki, əsir götürülsün. Səbəbini bilmirəm mən. Orada da biz növbətçi oğlama eləmədik. Baskın şeylər var da, növlər var. Növbətçi oğlama var, birbaşa var. Biz orada növbətçi oğlama eləyib əsir götürməli idik. Səssiz götürüb, səssizə çıxmalı idik. Elə oldu ki, yəni orada üzümlüklər var. Da bilirsiniz, Ağdam rayonunun üzümlü ərazi olub. Çox böyük hektarlarla üzüm, amma köhnədən də belə kolluqlar var. Biz onlardan istifadəyə hərəkətə başladıq. O həmin o tənqilərin köməkliyi ilə hərəkətə, kəşfiyyatçının hərəkət tərzlərinə əyilərək, sürünərək hərəkətə başladıq və hədəfə çatdıq. Hədəfə çatanda biz gördük ki, artıq aşığıda, yəqin ki, onlar bizi duyuq düşmüşdülər. Yəni biz yenə də deyirəm də, aşığı bizə bir tərəfdən köməkliyi də eləsə, bir tərəfdən bizə çox mənfi təsir göstərirdi. Yəni, müsbət cəhətlər olmağına baxmayaraq, mənfi cəhətlər daha çox idi. Yəni ki, onlar duyuq düşdü, biz hədəfə yaxın, orada demək, belə var da, baskında belə bir şey var. Qrupun tərkibində ünsürlər var. Demək, birinci təhlükəsizlik ünsürü gəlir, sonra ateş dəstək ünsürü gəlir, sonra da hücum ünsürləri yerləşir də, yəni basqının tərkibində olan. Yəni bu dünyanın hər bir yerində elədir, yəni kəşfiyyat qruplarında, ustanat qruplarda elədir.
Biz artık hedefe çatanda yola sağa sola şeyi gönderdik. Sizin təhlükəsizlik qrupunu, yani o mühafizə qrupunu göndərdik, yerləşdirdik. Artıq ateşdəsə yerləşəndə biz iki qrupa bölünməli idi. Ateşdəsə yerləşəndə o hədəfin istiqamətində də bunlar biz iki qrupa ayrılmalı idik də belə. Ateşdəsə qrupu, hücum qrupu ayrılmalı idi. Bunlar bizi duyuluşdu. Artıq məsafə olardı belə deyək də 40-50 metr. 40-50 metr məsafə olardı. Biz onlar bizə ilk öncə əsas da bizim yarım qrupa belə deyildi, o ateş dəstəyi yarım qrupuna yoğun ateş gəldi ilk öncə. Biz orada gördük ki, bir şey də mən unutdum deməyə, hətta orada yuxarı komandanlığa da Əliyev Nizami, Polkovnik Əliyev Nizami də, Orucan Mühit də, rəhmət şəhidimiz, Allah rəhmət etsin onlara, o məruz elədi ki, yuxarı arx komandı, burada əlavə qüvvələr yerləşib. Cənab oğlum, burada əlavə qüvvələr yerləşib. Biz neyini? Yəni bizim qeyri-bərabər döyüş olacaq. Bizim say tərkibimiz azdır, amma onlar hiss olsun ki, orada çünki əlavə çadırlar qurmuşdular. Yəni o dayaq məntəqəsinin yanında əlavə 4-5 çadır qurmuşdular onlar. Hiss olsun ki, şəxsiyyət, görsən növbətçilər gəzir o yüzə bu yüzə, amma bizə bəlkə də görmüşlər, bizə məruz, yəni bəlli eləmədilər də görməklərini. Yani biz də başladıq, həmən yəni gəlirəm o şeyə, açılma nöqtəsində, həmən o düzən alma nöqtəsində biz artıq yoğun bir atəş tutdu. Hücum yarım qrupu, Orucan Mühitgilin qrupu, şəhərimiz Polonidan Əliyev Nizamilin qrupu sağ tərəfdən manevrləyib, baskın eləməlidirlər, içərdən götürməlidirlər də, yəni, ki, yerlə, belə, yəni planımız belə idi. Elə oldu ki, onlar bizə ilk öncə atəşi onlar bizə açdılar. Yəni qeyri-bərabər döyüş getdi orada, çünki orada onların sayı çox idi, həddindən artıq çox idi. Demək biz orada arxaya çəkilə bilməzdik. Gördük ki, artıq döyüş, biz məsafədə 40-50 metrdir mən sənə deyirəm. Artıq döyüş başladı, biz irəliləməyə başladıq. Atışdırsın ki, gördük burada yəni ki, dayanmağın yeri yoxdur, arxa çəkilməyin yeri yoxdur. Ancaq var gücümüzlə, əlimizdə olan silah, sursatla başladıq döyüşə. Döyüş başladı, orada qanunlu döyüş başladı. İndi yəni ki, o döyüşdə yenə deyirəm, Qazimiz Məlikova Arazda, Gizil Məlikova Arazda olub, o da öz döyüş səhəsindən danışıb, yəni ondan sonra Əliyev Pərvinin, Hüseyin Əvrail, Əhmədov Elçin. Əhmədov Elçin də mənim badim idi həmən moment. Demək, mənimlə solda Əliyev Pərvindir, belə deyək. Sağda, biraz sağda, yenə xidmət edilmiş bir gizir var, o da yaralandı. Daha onun adını çəkməyəcəm, o hal-hazırda xidmətləyir. Qoca gizirlərdəndir özü o, yəni təcrübəli gizirlərdəndir. Bir də Hüseynov Raildir. Məndən sağda da Əhmədov Elçindir. Mən də onların ortasındayam. Biz düşdük atış yoğunluğuna. Onlar bizə nəyi var atış? Onlar sağımızdan xəbəri yoxdur. Sağımızdan hücum qrupu ya mana edilir. Əhm şeyli, Əliyev Nizami ili, Orucan Mühit ili. Oradan hocam manevrləyir, onlar istiqamətinə gedir. Onların da bizə, əsas bizə tutur. Demək, biz orada İlk öncə kelimi qarşılıqlı, açdıqda qarşılıqlı döyüş getdi, nəyi var. Demək, orada belə oldu ki, ilk öncə şəhidimiz məndən solda, sağda, məndən solda Əliyev Pərvin, Hüseyin Rayıl oldu. Onlar yəni, baş nahiyələrindən güllə aldılar. Demək, biz Əhmədov Elçinlə irəlilədik, ta orada tikanlı sət var idi, artıq 5-10 metr irəlidə tikanlı sət var idi, səngər başlayırdı, belə o mühafizə səngər başlayırdı, onlar düşüb orada, onlar da oradan atış açır bizə. Biz Əhmədov Elçinlə artıq o tikanlı sətdə çatanda, orada təkərlər də düzülmüşdü, heç ki, yekə, belə deyək də, traxt təkərlər var idi, orada Əhmədov Elçin vuruldu, mənim badim vuruldu. Mən solda da onlar Pərvingilə vuruldu, çünki solda ucaq hər kəsənin badisi var da, mənim də badim Əhmədov Elçindir. Əhmədov Elçini vurdular, Əhmədov Elçini dəyəndə görürüm ki, səs çıxardı da, başa düşdünüz, biraz belə dəyəndə insan istərsə mən səs çıxarır. Gəldim, yaxınlaşdım Əhmədov Elçin, Əhmədov Elçin belə başından belə qaldım, təsəvvür döyüş gedir, Əhmədov Elçinin başına götürdüm, əlim belə sinəmə yaxın qoydum, görürüm ki, Əhmədov Elçin gözündən deyib, başım partladır da belə güllə. Belə xırr elədi, son nəfəsini verdi. Son nəfəsi, əlimdə, qucağımda belə deyib, başı son nəfəsini verdi. Demək, orada mən döyüşən anda görürüm ki, iki dənə güllə mənə dəydi. Həm təsəvvürün yaxındır, ermənilərlə çox yaxındır, səngərdən döyüşür. İki dənə güllə mənə dəydi.
dalbadal güllə mənə dəydi. Görün, bir də mənim silahıma dəydi həmən vaxtda. Silahımı indi mənim döyüş yoldaşlarım bilir, silahımı gətirmişdilər də, Məlik Varazda danışırdım şunu. Demək, mənim biri silahımın o daraq istiqaməti var, darağın silaha birləşən istiqaməti var. Oradan demişdi, o təsəvvürlə mənim sinəmi tuturdu o güllə. İndi Allah qoruyub da düz ikisi aşağı nahiyəmdən deydi, bu çanağı nahiyəmdən deydi. Amma biri də silahı şeymə deydi. O ermənini mən görmə bir-birimizi atırıq. Ermənilərlə biz bir-birimizi atırıq. Görə mən gördüm ki, mənim silahım sıradan çıxdı. Əhmədov elçi yanımda da axı. Dedim ki, başqa mənim əlacım yoxdur, döyüşməliyəm. İlk öncə qumbaralarımı atdım. 4 dənə qumbaram var. Hamsını səngərə o ermənilərin atdığı mənə atdığı səngərə atdım. O 4-ünü də qutardım. Gördüm ki, Əhmədov elçinin də qumbaraları üstündədir. Onları da atdım. Demək mənim özümdə də şey var. Bir dəfəli şey qumbar atan var. Onu da özüm atdım. Elçinin silahını artıq götürdüm. Elçinin də silahını rəhmətli karabin vasitəsilə bağlamışdım möhkəm. O var yaralıyam axı. Var qüvvəmlə datdım yaxasından çıxartdım. Belə deyəndə indi döyüş yoldaşımız artıq mən Əhmədov elçini həm sipər kimi istifadə edirəm, yəni onun yanında duraraq da, həm də başladım atışım. Artıq bizim o hücum yarım qrupu var. Orucu Mühdilin yarım qrupu. Onlar artıq daldılar, belə deyək də, baskınlədilər artıq, içəri baskın. Tam düşməni deyək də, məhv elədilər, çadırları darmadağınlədilər. Darmadağınlayandan sonra biz gördük ki, tam ateş kəsildi, bütün ermənilər məhv oldu demək olurdu. Bir nəfər erməni qalmadı demək olurdu. Darmadağın oldu, indi yaralı qalan oldu, olmadı. Bilmirəm, çünki orada bizim vaxtımız da yoxdur, onlar bir-bir arama-tarama eləyirdi. Çünki şəhidimiz oldu, yaralımız oldu, biz onları artıq geri çəkməliydik. Çünki geri çəkməsəydik, biz orada onları pərvingili, raliqli qoymalıydıq orada. Çünki artıq orada orucun mühidi mənə yaxınlaşdı, Əliyev, Nizami mənə yaxınlaşdı ki, Əliyev onlar, dur günə gəldim, komandir, mən də yaralıyam, dura bilmirəm, mən də yaralanım. Baxdı gördü ki, Əhmədov orucun mühidi baxdı gördü ki, o da şəhid olub, Əhmədov elçin də şəhid olub. O tərəfdə dedim ki, şəhidlərimiz də var o tərəfdə. Baxdılar, gördülər ki, artıq şəhidlərimiz çoxdur da, 3 dənə şəhidimiz var. O gizirdə yaralanıb, dediyim həmin xidmətdə olan gizirdə yaralanıb, artıq yaralanmış çox idi. Bizə artıq mühafizəni təşkil edirliyə, məni də yaralı gizirdə, o şəhidlərimizdə artıq hücum yarım qrupu başladı arxaya çəkməyə. Orada biz demək olar ki, düzdür, kiçik ləvazimatlarımız qaldı, amma silahımızı, sursatımızı, hər bir şeyimizi götürdük. Bütün yaralılarımızı, şəhidlərimizi həmən döyüşdə, o qanlı döyüşdə. Biz orada bir dənə ermənilərə dərs verdik biz orada. Yəni orada onların sayı çox olmağına baxmayaraq, biz onları öz qüvvəmizi göstərdik, xüsusən qüvvələrin gücün göstərdik yollara. Hələ onda bizim belə deyək də, hələ mən sizə deyim ki, bizim təhsilatımız hələ biraz zəif idi. İndiki kimi deyil, indi maşallah cənab prezidentimiz bizim sağ olsun, xüsusən qüvvələr çox böyük önəm verir, çox böyük dəstək verir. Bütün təhsilat baxımından nə istəsən var, nə ürəyin istəsən var. Ən inkişaf eləmiş xüsusən qüvvələrin təhsilatı bizim bir dəqiqə xüsusən atlarda var. Yəni, o fəxriləsi bir şeydir. Çox xüsusən atlarda bir dəqiqə təhsilat çatışmamazlığı zadı var. Əslində, təhsilat deyil, insanın ən böyük faktor insanın öz ürəyidir, insandır. Qorxmaz olandan sonra bütün silah sursada qalib gəlir. O döyüş həm şərəfli döyüş olsa da, belə qururlu döyüş, məğrur döyüş olsa da, amma bizim üçün ağır acılı çox oldu. Öz döyüş yoldaşlarımızı itirdik, Əliyev Pərvini itirdik, Əhmədov elçini itirdik, mənim badim idi. Əhmədov elçini itirdik, Hüseynov Raili itirdik. Hüseynov Raili subay idi, amma Əhmədov elçin nişanlı idi, hələ heç evlənməmiş. Yəni ki, evlənəcəkdi o yaxınlarda, onun toyu olmalıydı həmən ərəfədə. Əliyev Pərvin də bilirsiniz ki, ailəli idi, övladlar vardı. Onlar üçün də çətin oldu, yəni ki. Amma övladlar həmişə fəxrləyə bilər ki, onun atası, valideynlər fəxrləyə bilər ki, onların övladları çox mərdcəsinə döyüşdülər. Yəni, mən gördüm, onlar çox qorxmacasına döyüşdülər. Necə lazımdır, düşmənə layiq dərəcədə itki verdik, yəni o döyüşdə. Biz üçün çox ağır oldu, amma yenə deyirəm, biz üçün çox şərəfli oldu döyüş. Demək, əziz qardaş, biz orada təhsilatın heç birini qoymadı. Gətirmək düzü o qədər döyüş qrupu da artıq tükənmişdik, belə deyək də. Çünki döyüşmüşdük var qüvvəmizlə. Artıq o sağlam olanlar çox çətindir şəhidləri gətirmək.
Təsəvvürün biz çox dərindəydik. Onları arxaya dağıtıb gətirmək, ayrılma nöqtəsinə gətirmək, bizim o keçid zonasına gətirmək, nöqtəsinə gətirmək çox çətin idi. Düz orada bizə ehtiyatda olan qruplar da yaxın bir məsafədə gəlib bizə kömək elədilər. Yox, artıq qrup tükənmişdi. Çox çətindi. Ermənilərin, yenə deyirəm, növbətçi bölməsi də həmən anda gəlmişdi. Bizim o ehtiyat qrup onlara sürprizlər hazırlamışdılar, yenə də onları məhv eləmişdilər. Yəni qoymamışlar da bizə yaxınlaşdılar bizə. Biz oradan çətinliklə də olsa sıyrıldıq, çıxdıq geri, çıxdıq arxaya. Şəhidlərimizin hamısını götürüb çıxdıq arxaya. Ondan sonra cənab prezident yenə bizi mükafatlandırdı. Sağ olsun yenə. Mən düzü yaralanmışdım, hospitalda idim. Mənim mükafatım yenə də deyirəm cənab prezident yenə mənə pul mükafatı göndərmişdi həmin vaxtda və saat göndərmişdi. O bir digər yoldaşlarım da yəqin ki videoları var, baxmısınız, tədqiqatlar olmuşdu. Yəni orada döyüş yoldaşlarımızı mükafatlandırmışdı cənab prezident. Mayor İmanov Samit Gülağoğlu. Hə. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Mayor Əliyev Çingiz Arifoğlu. Evet. Cənab Ali Başkomandan Mahir Əliyev. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Kapitan Əliyev Nizami Eldaroğlu. Evet. Cənab Ali Başkomandan Kapitan Əliyev. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Kapitan Orucov Mühit Urbanoğlu. Evet. Cənab Ali Başkomandan Kapitan Orucov. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Baş leytenant Mələfov Səməndər Müqamətoğlu. Hə. Cənab Ali Başkomandan, baş leytenant Mələfov. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Baş gizir Cəbiyev Erşən Əbdülkərimoğlu. Cənab Ali Başkomandan, baş gizir Cəbiyev. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Gizir Cəfərov Azər Gülhüseynoğlu. Hə! Cənab Ali Başkomandan gizir Cəfərov. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Gizir Məmmədov Mahir Natiqoğlu. Hə! Cənab Ali Başkomandan Gizir Məmmədov. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Gizir Daşdiyev Elşan Ramizoğlu. Hə! Cənab Ali Başkomandan Gizir Daşdiyev. Təbrik edirəm. Sağ ol. Gizir Məlikov Araz Əlsahiboğlu. Hə! Cənab Ali Başkomandan Gizir Məlikov. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikasına xidmət edirəm. Yani belə bu döyüşlərdən belə olmuşdu. Bir döyüşümüz də olmuşdu. Mən əsas şəhidlərimizin adını da qeyd etmək istəyirəm ki, onların əməkləri olub. Yəni bir mən olmamışam o döyüşdə. Əməyi keçən döyüşçülərimiz olub, şəhidlərimiz olub. Bir tapşırıqdan da yenə danışmaq istəyirəm sizə, əziz qardaş. Yadıma düşdükcə danışıram. Çoxdur tapşırıqlar. Yəni ki, şəhidlərimiz, kim ki şəhidlərimiz var, ondan danışmaq istəyirəm mən. Demək, bir tapşırıq da yenə verildi. Tərtər zonası istiqamətində yenə biz tapşırıq aldıq öz bölməmiz tərkibində. Getdik Cəmləşmə rayonuna, orada bizə basqın vermişdilər. Basqın icra olunmalı idi. Artıq yenə ermənilər o qədər qorxuya, hürkəyə düşmüşdülər ki, 052 deyəndə, belə indi yəni xüsusən atlı qüvvələr deyəndə onlar 052 bilir də bizi. 052 deyəndə onlar çox qorxuya, həyəcana düşdülər. Hətta deyək arxadan bir məsəl üçün tağıma onlar tabur səviyyəsində yerləşirdilər. İnanın, inanın səmimiyyətmə. Yəni, çünki bespilotniklərin çəkilişlərindən, müşahidələrdən, gözlə müşahidələrdən görünürdü ki, onların necə gəlib orada yerləşmələri, qorxu həyəcanla yerləşmələri hamısı müşahidə olunur da.
Ona görə bizə tapşırıq verildi ki, basqın olmalıdır, yəni növbəti tapşırığımla. Bu tapşırığım da, yəni mən ona görə danışmaq istəyirəm ki, orada rəhmətlik şəhidimiz, mənim döyüş yoldaşım, Gizir Baxışov Seymur da vardı, mənim orada köməkçim idi, indi onu danışıram. Demək, bizə tapşırıq verildi, basqın tapşırığı. Getdiyi cəmləşmə rayonuna, orada demək, biz keçidi icra eləmək istəyəndə, bir neçə dəfə keçidi icra eləmək istədik, digər naftalan ərazisində keçidi icra eləmək istədik, alınmadı. Dedilər ki, burada düşmən bölməsi sizi gözləyir. Çünki orada, belə deyək də, puallar deyirlərdi, onunla bespot deyirlər çəkir. Onların müşahidəsində dedilər ki, burada məsələn bölmələr çox yerləşib. Yəqin ki, məlumatlar var, haradansa məlumat susub, sizin gəlişinizi gözləyirlər. Yəqin ki, hərəkətdən, nədənsə bilirdilər də, yəni məlumat çatdıranlar da olur, indi deyə bilmərəm onu mən. Bir neçə istiqamətdən biz cəhdlədik keçməyə. Axırda naftalanla tərtər istiqamətdən, o stıq deyirlər, o birləşməsi var da, bölmələrin birləşməsi var, briqadalan. Oradan biz keçidi icra eləməyə başladıq. Orada artıq tapşırıq gəldi ki, Baskın yox, pusku olacaq. Pusku olacaq. Biz yenə başladıq pusku üçün hərəkətləməyə, cəhbə xəttini keçməyə keçdik. Demək, mən sizə nəyə deyim? Biz artıq nə qədər cəhdləmişik ki, baskın icra eləyə bilmirik də, biz sən əz qarış. Mümkün deyil baskın icra eləmək. Çünki bölmələr çox, biz qeyri-bərabər döyüşdə gedib bütün qrupu məhv eləyə bilmərik. Yəni, bunu yuxarı komandanlıq da icazə verməz. Lap yuxarı səviyyələrdə buna icazə verməz ki, qrup orada gedib məhv olsun, yəni qeyri-bərabər döyüş olsun da. Bunun üçün nəzərə aldılar, deyilər ki, əgər ermənilər belə bir şey eləyir də, bölmələr gəlirlər, gündüzdən gəlir bölmələr, gecələr yerləşirlər, bir dənə, məsələn, bir tağımın yanında bir dənə bölük yerləşir. İki maşın gəlir, hansı iki tağım, üç tağım gəlir, yerləşir. Həmən o hansı ki biz basqın deyə bilərik. Onlarda da indi mütəxəssislər vardı. Onlar da bilir ki, düşmən də bilir ki, hara basqın deyə bilər də bunlar. Ona görə onlar həmçə o basqın istiqamətlərini çox adam gətirib yerləşdirirdilər. Dedilər ki, belə komandanlıqdan belə qərar verildi ki, basqın yox, pusqu icra olunsun. Necə olunsun pusqu icra? Yəni ki, o həmin o bölmələr gəlmir. Gələn bölmələr yoxdur köməyə ki, gündüz gecələr gücləndirirlər, gündüzlər tezdən qayıdırlar bölməyə istirahətə. Həmin o maşınlara pusqu atılsın. Yəni mina vasitəsilə məhv edilsin. Yəni bir şəxsin burnu qanamadan sadəcə onlar məhv olunmalıdır. Yenə də orada belə deyildi, yəni biz basqını icra eləmədik, qayıtdı o dala. Həmin yenə demin naftalan tərtər kəsişməsində, bir briqadaların kəsişməsində biz orada təminat yoluna pusqu icra elədik. Necə? Yenə dediyim kimi tapşırıqda hazırlaşdıq. Baxışov Seymur mənim orada köməkçim idi. Rəhmətli, Allah rəhmət eləsin. O, orada minaların qurulmasını, hazırlanmasını, yenə, biz yenə MON-100 minalarına, həmişə kimi mənim ən sevdiyim, populyar mina olan MON-100 minası idi. Mən o minanı çox sevdim, çünki o çox məhv edirdi düşmən ona yerə. Demək, orada da yenə deyəm, şeydə biz cəmləşmə rayonunda yenə hazırladıq ki, pusqunu belə icra eləyəcək, minaları belə qoyacaq. Gəldi yenə baxdı, Polkovnik Mirzəyev Murad baxdı, yenə yaxşıdır, qəşəngdir belə. Tapşırıb başladıq. Gecə keçid elədik həmin istiqamətdən. Təminat yoluna gecədən getdiyi minaları qoyduq. Minaları qoyduq, pusqu qrupu. Səhər-səhər tezdən artıq onlar qayıtmalıdır axı, biz də dayanmışıq. Uzaq məsafədən idarə edirik də, başa düşsün, minaları qurmuşuq, uzaq məsafədən naqil vasitəsi ilə, orada patlatma maşınkası vardı, onunla idarə edib partladırıq minaları. Orada demək, belə oldu, minanı quranda, yəni Baxışov Seymurun mənə çox köməkliyi oldu orada. Yəni mən onun ona görə bu tapşırıqdan danışıram ki, onun orada mənə çox köməkli oldu. Yəni o da yaxşı təcrübəli bir istehkamçı idi. Mənə orada çox kömək elədi. Yəni minaların qurulması, sistemin hazırlanmasında, yəni bir yəməyimiz oldu. Yaxşı da çox gözəl tapşırıq oldu. Mən deyərəm ki, demək orada minalar biz çox asanlıqla qurduq. Yəni keçdik təminat yoluna ki, bildik ki, burdan maşın qayıtmalıdır, o iki dənə maşın qayıtmalıdır. Bilirik də. Qurduq, çünki orada ehtiyac yox idi döyüşə girməyə. Yəni pusqunu özümüzü təhlükəyə atmağa. Mina ən gözəl şeydir. Bir burun belə qanamadan düşmənə necə lazım itki verə bilirsən. Demək, minaları qurduq gecə ilə Baxışov Seymurla.
qayıtdıq, gözlədik. Səhərə yaxın tozdan gördük ki, bunlar qayıdırlar. Dırnaq arası qəhrəmanlar qayıdırlar. Yaxınlaşanda 4 dənə də Mon 100 minası qoymuşdu. Yaxınlaşan anda 2 dənə maşındır. Birini çox tutdu düzdür, birini çox tutdu. Bir dənə maşını hansı ki o şəxsiyyət var idi onun içərisində. Onu partlatdıq. Onu partladanda demək olar ki, maşın getdi qabağa, səpələndilər. İndi sağ qalanlar da var idi. İçində ölənlər də var, yaralananlar. Partlayan kimi gördük, getdi maşın dayandı. Şoför ölü, baxa, getdi bir müddətdən sonra maşın dayandı. Bizdə də həmən vaxtda bunu bizim puallarımız çəkirdi. Bespotiklərimiz çəkirdi bunu. Bunu mən deyərəm ki, o həmən uğurlu tapışlıqda, həmin numaralı tapışlıqda bizdə bunu şeydə də, devlət kanallarında da, rəsmi kanallarda da müdafiə naziri vermişdi. Qısa, nətər ermənilər orada yerə sərilib, nətər sanitarka gəlir şeyləri, hamısını bespilotnik çəkmişdi. Hətta onu təqdimat da elədilər, şeydə, qısa bir xəbərlərdə verdilər ki, düşmən təxribat eləmək istəyib, cavabı verilib. Həqiqətən onlar təxribat eləmək istəyirdilər, çünki o bölmələr yığılırdı, onlar yayın tapışdırıq eləmək istəyirdilər bizdən əlavədə. Ona görə onların biz artıq cavablarını verdik orada. Həmin orada ermənilərin necə meyitlərini daşımaqları, yaralıları necə daşımaqlarını, hamısını həmin o tip maşını gəlməyə də sanitarka deyirlər, onun gəlməyiniz anını hamısını bespilotnik çəkmişdi. İndi araşdırsaq, arxalara baxsa düzdür, Müdafiə Nazirinin bazasında var o məlumatlar. O bizim telekanallarda da, o xəbərlərdə getdi, orada da izləyə bilər. Mən sadəcə günlə yadımdan çıxıb həmisi gündür, onu oradan da belə tapıb araşdırmaq olardı. Yəni, Baxşov Seymurla biz orada da həmin maşını məhvilədik. Çox uğurlu bir tapışıq olundu. Orada da yenə cənab prezident mənə və Baxşov Seymura da pul mükafatı yenə həmşəki kimi göndərmişdi. Sağ olsun. İndi belə də, yəni ki, biz çox tapışıqlarda olmuşuq, qarışma, danışmaqla qurtarmaz. Yəni, əsas mən bunu ona görə bu tapışıqlara danışdım ki, hansı ki şəhidlərimiz olub mənlə bir yerdə, hansı ki o döyüş yoldaşlarım olub, yaralanlar olub, onların mən adlarını çəkdim ki, yəni onların da əmək olub da mən tək olmamışam. Düzdür, əsas işi, məsuliyyəti üzərimə istehkamçı kimi, bir hərbçi kimi mən üzərimə götürmüşəm, yəni bu işi götürmüşəm, eləmişəm, uğurlu alınımda, yəni mən köməkçilərim oldu, yəni bu işdə mən tək olmamışam ki, heç qrupun tərəfində mən tək etməmişəm. Yəni mənim yanımda, ətrafımda məni qoruyanlar, atəş dəstəyində olanlar, yəni məni mühafizə eləyənlər olub. Yəni bu işi ona görə mən hamının adını çəkirəm ki, halallıq olsun, belə deyək. Belə deyək, xüsusən atlı qüvvələr həmişə var olub, olacaq. Yəni bizim xalqımız həmişə bizim xüsusən atlı qüvvələrlə, ordumuzla, silahlı qüvvələrlə fəxr edə bilər ki, onların güclü silahlı qüvvələri var, ordusu var, belə deyək. Xüsusən atlı qüvvələr öndədir hər zaman, hər zaman öndədir. Mən fəxr edirəm ki, həyatımda xüsusən atlı qüvvələrdə xidmətləmişəm. Yəni, mən həmişə öz içimdə o şeyi hiss eləmişəm, yəni qururu duymuşam. Qırada bəlkə heç vaxt bilmirlər ki, məsələsin, bu adam xüsusən, mən heç vaxt heç yerdə, özünüz də görürsünüz, mən yəni telekanallara çox çıxmamışam, heç bir yerdə müsahibələr, tədbirlərə gedməmişəm. Yəni, mən həmişə özümü gizlin saxlamağa çalışmışam. Yəni, bundan sonra da mən inanıram ki, mən və mənim kimi, mübariz kimi oğullar Azərbaycanda həmişə olacaq, olub, olacaq və inşallah bundan sonra da xalqımız daha irəli gedəcək, silahlı qüvvələrimiz daha güclü olacaq. Mən buradan şəhidlərimizə Allahdan rəhmət deyirəm, onların ailələrinə səbir diləyirəm, övladlarına can sağlığı diləyirəm, ailələrinə səbir diləyirəm, yenə deyirəm, qazilərimizə sağlıq diləyirəm, Allahdan şəfa diləyirəm. Allah hamı ki, silahlı qüvvələrimizə möhkəm olmağı, həmişə sağlam olmağı arzulayıram. Xalqımızın rifahı həmişə yaxşı olmağını arzulayıram, güzaranlarının yaxşı olmağını arzulayıram. Xalqımız üçün ümumi olaraq hər şey, ən yaxşı gözəlliklərə arzulayıram, ən yaxşı şeylərə arzulayıram ki, xalqımız bu gözəlliklərə, bu hər bir şeyin ən yaxşısına, uğurlara, müharibədə nətər uğur qazandığa, hər bir uğura bizim xalqımız layiqdir. Bizim xalqımız vətənpərvərdir, həqiqətən millətçidir. Biz öz xalqımız, yəni mən kiməm ki, mən də xalqın nümayəndəsəm, siz də xalqın. Ona görə bizim xalqımız gözəl xalqdır. Bizim xalqımız var olsun,
bizim xalqımız yaşasın. Mən deyim ki, Qarabağ Azərbaycandır.